It's funny how I fell into your arms, thinking if I never left Toronto, I wouldn't be this high, just a horse in the sky. Mən 10 yaşında Neftçiyə gəldim və evdəşlər mənə çox yəni, gördü ki, naciz bir uşağam. Yəni, evdə, bayaq çöldə oynayıram, gəlim evə, yorulmuram, yenə də elə bir oynayırdım. Dedilər ki, sən yəni, Neftçi bazada bir məşqi var, yəni, Araz müəllimdir, Araz Qulamov. Və tanıyırdıq da onda. Və mənə apardılar ora, dedilər ki, yəni, bir də məşq elə, göstər özü, əgər bəyənsələr götür də. Yəni, evə gəlib yatasan da yorulmayasan elə bil. Və bir müddətdən sonraki Araz müəllim mənə bəyəndi və oynadım o zamanlar, amma çox tez, yəni, ilk 11-liyə düşündüm də. Ondan sonra belə yavaş-yavaş 17 yaşında idi, milliyə dəvət aldım. Şansı mənə verdilər, çox sağ olsunlar və mən də özümü göstərə bildim. Yəni, mənim qol vurma şansım da var idi, amma heyif bura bilmədim. Azərkeşlərimdə də çox təşəkkürümü bildirirəm. İnşallah, yəni, biz Neftçinin qələbələri dalbadal gələr və mən də bu Neftçidə olduğum üçün çox xoşbəxtəm.